Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Cəbhənin Xocavənd istiqamətindəki qanlı döyüşlər zamanı daha bir yüksək rütbəli separatçı general-mayor Norayr Mirzoyan məhv edilib. Konkretas xəbər verir ki, onu müşayiət edən daha iki hərbçi də öldürülüb. Qondarma rejimin Milli Təhlükəsizlik Xidmətinin müdür mavini vəzifəsini tutan polkovnik Mirzoyan cəmi bir neçə gün əvvəl general-mayor rütbəsi alıb. 3 noyabrda general-leytinant Kamo Ağacayan döyüş mövqələrini gəzərək Mirzoyana general-mayor rütbəsini hədiyə etmişdi. Cəbhənin Qubadlı Laçın istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun atəş zərbələrinə tab gətirə bilməyən düşmən mövqələrini ataraq qaçıb. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyi məlumat yayıb. Məlum olub ki, Ermənistandan gətirilərək müdafiə zolağına yerləşdirilən 556-cı və 522-ci motoatıcı alayın bölmələri onlara tapşırılan hədlərə çıxmayıb. Eyni zamanda şəxsi heyət hazırlıqsız, təcrübəsiz və intizamsız olmaqla yanaşı verilən əmr və tapşırıqlara da səhlənkar yanaşıb. Ermənistan Silahlı Qüvvələri tərkibində döyüşən PKK terrorçularının növbəti qrupu məhv edilib. Ordu azın məlumatına görə gecə ərzində düşmənin Kəlbəcər istiqamətində yerləşdirdiyi PKK terrorçuları müxtəlif istiqamətlərdə irəliləməyə çalışaraq terror təxribat aktları törətməyə cəhd ediblər. Daxil olmuş əməliyyat məlumatları əsasında onların Sərsəng, Sis istiqamətində terror aktı törətmək niyyətlərinin olduğu aşkarlanıb. Nəticədə peyk və pua çəkilişləri əsasında terrorçuların müvəqqəti cəmləşdiyi ərazi müəyyən edilib və çoxlu sayda heyəti məhv edilib. Əldə edilən məlumata görə məhv edilən terrorçuların daxilində Əl-Həsəkə Hərbi Şurasının üzvləri vaxtı ilə Barış Pınarı əməliyyatında Türkiyə Silahlı Qüvvələrinə qarşı terror aktları törətmiş Əbdülbari Zərdüş, Seydo Ahmet, Mahir Qabar kimi şəxslər yer alıb. Qeyd edək ki, gecə ərzində aparılan əməliyyatlar zamanı azı 15 PKK terrorçusu məhv edilib. Şəki, Lənkəran şəhərlərinin Qax, Zakatala, Biləsuvar, Cəllabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarının inzibati ərazisində xüsusi karantin rejimində dəyişikliklər edilib. Konkretas xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Ölkə ərazisində sanitar-epidemioloji vəziyyəti nəzərə alaraq Nazirlər Kabineti yanında operativ qərargah müxtəlif şəhər və rayonların ərazisində xüsusi karantin rejiminin yeni qaydalarını tətbiq edilməsinə dair qərar qəbul edib. Qərara əsasən 2020-ci il 7 noyabr saat 00:00-dan 23 noyabr saat 6:00-ədək sərtləşdirilmiş xüsusi karantin rejimi dövründə Şəki, Lənkəran şəhərləri, Qax, Zakatala, Biləsuvar, Cəlilabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarının inzibati ərazisində müəyyən sahələr və istiqamətlərdə fəaliyyət dayandırılır. Prezident Vladimir Putin Rusiya Təhlükəsizlik Şurasının daimi üzvləri ilə federasiyanın bölgələrindəki koronavirus pandemiyası ilə mübarizə baxımından mövcud vəziyyət və Dağlıq Qarabağ ətrafındakı vəziyyəti müzakirə edib. Konkretas TASS agentliyinə istinadən xəbər verir ki, bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Demokrat namizəd Josef Biden səslərin 99% işləndikdən sonra Georgia ştatında ABŞ prezidentliyi yarışında irəliləyib. Konkretas xəbər verir ki, bu barədə məlumatı Fox News nəşri yayımlayıb. Televiziya kanalına görə Biden 917 səslə respublikaçı rəqibi Donald Trump-ı üstələyib. Beləliklə, Georgiyada qələbə qazanacağı təqdirdə Biden ABŞ prezidenti seçilməsi üçün lazım olan 270 seçici səsini əldə edəcək. Rəsmi Moskvanın təşəbbüsü ilə qısa atəşkəs dövründə az da olsa uğur qazanıb, belə ki, tərəflər arasında cəsədlərin dəyişdirilməsi baş tutub. Konkretas xəbər verir ki, bu sözləri Azərbaycan cəmiyyətində ermənipərəst mövqeyi ilə tanınan siyasi şərhçi və ekspert Vladimir Yevseyev investisiya portalına açıqlamasında bildirib. O qeyd edib ki, bu müddət ərzində Rusiyanın vasitəçiliyi ilə Azərbaycanın 30 cəsədi Ermənistana təhvil verilib. Ekspert qeyd edib ki, tərəflər artıq yaralıların və ölülərin
Əhalinin döyüş meydanından çıxarılmasına müdaxilə etmirlər. Atəşkəs uzun sürmədi. Atəşkəs tam nəzərdə tutulsa da, döyüşlərin intensivliyindən bu da mümkün olmadı. Yevseyevin sözlərinə görə Ermənistanda silah-sursat tamamilə azalıb. Eləcə də hər iki tərəfdə çox sayda itki baş verir. Üç dəfə razılaşdırılmış humanitar atəşkəs rejimi Ermənistan tərəfindən pozulub. Burada məqsəd vaxt tutmaq, yeni yardım almaq və itirilmiş mövqələri geri qaytarmaq olub. Bu plan alınmadıqda isə Azərbaycan şəhərləri hədəf götürülüb, dinç sakinlər qətlə yetirilib, hərbi cinayət törədilib. Budur Ermənistanın iç yüzü. Bu sözləri qlobal və regional təhlükəsizlik problemləri mərkəzinin rəhbəri, politoloq Qabil Hüseynli Prezident İlham Əliyevin İspaniyanın EFE İnformasiya Agentliyinə müsahibəsini şərh edərkən bildirib. Politoloq deyib ki, Ermənistan kompromis anlayışı ilə mövcud vəziyyəti manipulyasiya etməyə çalışır. Ölkə başçısı çıxışı zamanı bir daha bəyan etdi ki, Ermənistan tərəfdən kompromis çox dəqiq olmalıdır. Hələ də işğal altında olan Ağdam rayonunun bir hissəsini, Kəlbəcər və Laçını boşaltmaq üçün vaxt cədvəli Azərbaycana təqdim edilməyib. Düşmən məğlub və aciz vəziyyətdə olmasına baxmayaraq, israrla iddialı davranır və itirilmiş mövqələri bərpa etmək üçün müxtəlif vasitələrə əl atır. Mövcud vəziyyət hər mənada bizim lehimizədir. Ermənistan boş və mənasız israrının əl çəkməli, ən yaxşı variant kimi məğlubiyyətini qəbul edərək yerdə qalan torpaqları boşaldacaqlarına dair üzərinə öhdəlik götürməlidir. Sentyabrın 27-sindən ötən vaxt ərzində Ermənistanın bu istiqamətdə heç bir addım atmaması onun vəziyyətini daha da ağırlaşdırıb. Məsələ ondadır ki, bu Ermənistanın demoqrafik vəziyyətini də kəskin pisləşdirəcək. Erməni xalqı məhv olmaq istəmirsə, torpaqlarımızı tez bir zamanda tərk etməli, işğaldan əl çəkməlidir. Əks təqdirdə bunu Ali Baş Komandan və Azərbaycan ordusu edir. Ölkə ərazisində sanitar-epidemioloji vəziyyəti nəzərə alaraq, Nazirlər Kabineti yanında operativ qərargah müxtəlif şəhər və rayonların ərazisində xüsusi karantin rejiminin yeni qaydalarının tətbiq edilməsinə dair qərar qəbul edib. Bununla bağlı Nazirlər Kabineti məlumat yayıb. Qərara əsasən 2020-ci il 7 noyabr tarixindən 23 noyabr saat 6-ya dək sərtləşdirilmiş xüsusi karantin rejimi dövründə Şəki, Lənkəran şəhərlərinin Qax, Zaqatala, Biləsuvar, Cəllabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarının inzibati ərazisində aşağıdakı sahələr istisna olmaqla digər sahələr və istiqamətlərdə fəaliyyət dayandırılır. Hüquq mühafizə məhkəmə orqanlarının, hərbi xidmət nəzərdə tutulmuş orqanların və vəkillərin fəaliyyəti, digər dövlət orqanlarının fəaliyyəti, səhiyyə və sosial xidmət müəssisələrinin fəaliyyəti, dezinfeksiya xidmətləri, kommunal xidmətlər, telekommunikasiya məişət tullantıları, yük daşımaları və logistika xidmətləri, fasiləsiz fəaliyyət göstərən müəssisələrin, həmçinin qida məhsullarının istehsalı, tədarükü, təchizatı, saxlanması və topdan satışı müəssisələrinin fəaliyyəti, kənd təsərrüfatı, melorasiya və su təsərrüfatı fəaliyyəti, apteklərin ərzaq mağazalarının, yanacaq doldurma məntəqələrinin fəaliyyəti, kütləvi informasiya vasitələrinin fəaliyyəti, mühafizə xidmətləri. Bu vaxta dək həmin inzibati ərazilərdə ictimai nəqliyyatın fəaliyyəti yalnız həftə sonları dayandırılırdı. 2020-ci il 7 noyabr saat 00-dan 23 noyabr saat 6-ya dək həmin ərazilərdə ictimai nəqliyyatın fəaliyyəti tam dayandırılacaqdır. Bu qaydaların tətbiq olunduğu şəhər və rayonlarda İqtisadiyyat Nazirliyi tərəfindən bu şəhər və rayonlarda muzlu işçilərin əmək haqları üzrə müvafiq ödənişlər ediləcək və fərdi sahibkarlara birdəfəlik maliyyə dəstəyi göstəriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 10 şəhər və rayon üzrə işsiz və xüsusi karantin rejiminə görə gəlirini itirən, qeyri-formal işləyən az təminatlı şəxslərə yaşayış minimumu həcmində birdəfəlik ödəmə verilməsi tapşırılıb. Qış mövsümü Azərbaycan ordusunun əks hücum əməliyyatına ciddi təsir göstərməyəcək. Yeni Sabahız xəbər verir ki, Rusiyalı ekspertlər belə düşünür. Rusiya Beynəlxalq Əlaqələr Şurasının eksperti və Almanitor İnternet qəzetinin köşə yazarı Kril Semyonov hesab edir ki, qış mövsümü erməni tərəfinə zahiri cəhətdən hansısa təsir göstərə bilər, amma məsələyə real hərbi nöqteyi nəzərdən yanaşanda vəziyyətin dəyişməyəcəyi aydın olur. Azərbaycan ordusu tədricən Qarabağın dərinliklərinə doğru irəliləyəcək. Hətta
məsafə döyüşlərinin yubadılması, Dağlıq Qarabağ Respublikası və Ermənistandan canlı qüvvənin qarışdırılması ümumi təhlükəsizliyə təsir edir. İrəvanın resursları tükənir, erməni hərbçilər isə mövqelərini təslim edirlər. Əslində zaman Ermənistanın əleyhinə fərqli iqtisadi mənbələrə sahib olan Azərbaycanın isə əlinə oynayır. Ümumiyyətlə, hava şəraiti Azərbaycan ordusunun irəliləməsini ləngidə bilər, lakin kampaniyanın strateji gedişatını dəyişdirə bilməz. Deyə Expert Newsru'ya bildirib. Müdafiə jurnalının baş redaktoru hərbi ekspert İgor Karateçko isə bildirib ki, hərbi əməliyyatlara teatrı artıq dəyişib. İndi dağlıq və meşəli ərazilərdə döyüşlər gedir. Bu cür şəraitdə hərəkət taktikası fərqlidir. Azərbaycan Silahlı Qüvvələri hərbi qulluqçularının həyatını xilas etmək və hərbi əməliyyatları yerli xüsusiyyətlərə ən uyğun formata keçirmək məntiqinə əsaslanaraq taktiki yanaşmalarını dəyişdirə biləcəklərini nümayiş etdirirlər. Bu kontekstdə qış mövsümü Azərbaycan ordusunun hücum qabiliyyətinə təsir göstərməyəcək. Sadəcə irəliləmə tempi dəyişə bilər deyə ekspert əlavə edib.